Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Çox heyiflər olsun ki, anam işğaldan azad olunan Ağdamı görə bilmədi. Bunu Qaynar İnfoya xalq artisti Aygün Bayramov anasının ölümündən danışarkən deyib. O bildirib ki, anası dekabrın 5-də dünyasını dəyişib anamın ölümü qəfil oldu. Ağdamın işğaldan azad olunmasını eşitdi, amma kəndimizi görə bilmədi. Elə deyirdi, gedərdi, görərdi, amma nəsib olmadı. Çox pis oldum, ananın yaşı olmaz, Allah rəhmət eləsin, amin, amin, yeri cənnət olsun, amin.